Atam gitti galiba. Adı derdi sonra acabadan kalktı. Geleceğin herpçisi, belki de müəllimi ya da həkimi, hətta alimi de olabilir. En esası qalib xalqın nümayəndəsidir Cavidan. Hələ 3 yaşı var, atasının qəhrəmanlığını dərk edə biləcək yaşda deyil. Amma vaxt gələcək onun şücayətindən qürurla danışacaq. Çünki atası xüsusi təyinatlı qazimiz Cavid Həsənovdur. Müsahibim belə təqdimatla yox, bu görüntülərlə tanışdı hər kəsə. Cavid qardaşım, çeləyim. Azərbaycan torpaqlarının işğaldan azad olunması münasibətilə bığalar mənim üçün çiyələkdir ki. Qəhrəmanım Kəlbəcərə ilk ayaq basan xüsusi təyinatlılarımızdandır. Sosial şəbəkələrdə yayılan bu görüntülər də elə orada çəkilib. Özü əslən Ağdamlıdır. Müsahibiyə nədən başlayaq deyəndə Cavid gülərək çiyələkdən başlamayaq. Çünki o kadrların necə yayıldığından xəbərim yoxdur söylədi. Amma danışacağı döyüş xatirələri çoxdur. Xatırlamaq istəmədiyi an yaralanıb yoldaşlarından geri qalmasıdır. Qara Qartal Şuşa uğrunda gedən döyüşlərdə yaralanıb. Sızma əməliyyatı həyata keçirdik. Yəni ermənilərin içindən hərəkət edərək Laçın koridoru deyilən yerə davam etdik tapşırığımıza əsasən. Oradan Şuşa şəhərinə bizim tapşırığımız vardı. Onu icra edərkən yaralandım. Yəni yaralı olduğum vaxtı o qədər yadımda deyil, yəni huşumu itirmişdim. Eşidə bilmirdim, çünki başımdan çox böyük zədə almışdım. Orada Gezir Mikaylov Nurani yadıma gəlir, bir də Ağacanov Ağabəy. Mənə əllərlə göstərdilər ki, möhkəm olur, yaxşı olacaq. Və Qəmbərov Rauf da mənim üzümə bir şeylə vurdu hətta. Dedi ki, üzümə bax, möhkəm olur. Azərbaycan dünya xəritəsində 30 ilə yaxın idi, yaralı bir qartal kimi idi. Məlhəmi məhz Cavid və onun silahdaşları oldu. Həm də bunu öz canlarından keçərək etdilər. İndi isə sıra sizin yaralarınızın sağalmasındadır, qara qartallarımız. Döyüşü döyüşçülər başlasa da, yəni qələbəni həmişə o dövlətin, o millətin sərkərdəsi və milləti bərabər qazanır. Bizim Cənab Ali Baş komandanımızın hər çıxışı, yəni o qələbəmizə inanmağı və bizlərə inanmağı təbii ki, bizə güc verirdi. Yəni biz xalqımızın o bir yumruq olmağını gördük. Bizə göndərilən məktublar, hətta bizim mən birini daşıyıram, balacalarımız bizə elə gözəl məktublar yazırdı ki, insanın gücü birdirsə, üç olurdu. Biz döyüşlərdən də həqiqətən əzablı, çətin təlimlər keçirdik. Bugünkü döyüşdə biz bunu yəni, üzərimizdə çəkilən əziyyətin bəhrəsini gördük. Xüsusi təyinatlımızın sözlərinə görə bütün hərbçiləri aldıqları məktublar daha da ruhlandırıb. Çünki onların arxasında təkcə ailələri yox, bütöv bir Azərbaycan xalqının olduğunu biliblər. Ailədən söz düşmüşkən, kiçik qardaşı deyir ki, Cavid sağollaşıb, halallaşıb getmişdi ön cəbhəyə. Ana vətəni qorumaq üçün öldürməyə də, ölməyə də hazır idi. Birinizi elə bildik ki, misal üçün, bəlkə də şəhid olub, istisidir, biz aldanlar, yaralanıb. Hətta o yaralanıb gələndə belə o xəstəxanada qalmaq istəmirdi. Həkimlərlə hətta belə dalaşırdı ki, mən yazdım, qayıdım arxaya. Hal-hazırda yəni o biraz indi düzəlibdi. Orada o, normal danışa bilmirdi. Hal-hazırda bir qulağı eşitmir. Ayağında, qolunda yəni ki, əvvəlki sağlamlığında deyil. Amma deyir yenə bu şükür bu etabı da keçəndən sonra yenə qayıdacaq. Qazimiz deyir, vətən müharibəsi bizə tapşırılan tənlik idi. Həll etmək üçün şəhidlik zirvəsinə ucalmağı da, qazi olmağı da gözə almışdıq. Çinarə Vaqif, Emin Əhmədzadə, Telesəhər.